Allahümme salli ala Muhammed ve ali Muhammed. İnşallah ki səhər 9'da çıkmışam mənzilimdən, saat 12. Mübarək Xan Fatmi Bindi Musey Qazım Samullahi Aleyhən ziyarətgahına yaxınlaşıram. Şəhadət günüdür anam Zəhra Samullahi Aleyhən şəhadəti yetişdi gündür. Başda imam sahibəsi və zaman ərifədə baş sağlığı ərz edirəm. Və bu yürüyüşü ehsan edirəm zaman imamına qurbətən vallaha. Ola bilər kimsə deyər ki, bəs xeyr əməl edirsən, niyə dilə gətirirsən, niyə reklam edirsən? Əmr bir mərufdur. Biz cəmiyyətdə deyirik ki, şiyayı, amma bu əhl-i beyt eləsən bizlərə olan əmanəti qərib saxlamışıq. 10 milyonluq Azərbaycanda şəhadət günlərində 100 nəfər də gəlmir. Bu özü bir düşünməsi bir mövzudur. Allah bizi haqqa hidayət eləsin. Allahümme lana Bekir, Ömer, Osman, Mavi, Yezid, Lanetullah aleyh. Allahümme lana Ayşe, Hafsa. Allahümme lana Ebu Sufyan, Şimr ibn Ziyad ibn Mervan. Allahümme lana İbn-i Mücam, Lanetullah aleyh. Allahümme lana cemiye zalimin, evveli ve ahiri, ebede daimi. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allah lütfeylesin ki inşallah ben gider üstahını da ziyaret edeyim. Allah cemiye zalimler lanet eylesin. Evveli ve ahiri, ebede daima. Allahümme salli ala Muhammed ve ali Muhammed.